Əziz sürücülər, əgər avtomobilinizi yaxşı qiymətə satmaq və yaxud özünüzə avtomobil almaq istəyirsinizsə, bir neçə nüanslara diqqət etməyiniz vacibdir. Avtomobillər haqqında o qədər də geniş məlumatı olmayan alıcılar adətən maşın alarkən yalnız onun xarici görünüşünə fikir verirlər. Bu isə təbii olaraq çox qısa zamanda onların avtomobildən şikayətlənməsinə, seçimlərindən narazılıq etmələrinə səbəb olur. Bu, avtomobilini satan şəxslərə də aiddir. Əgər satılan nəqliyyat vasitəsi qəzalı olubsa, üzərində cızıqlar varsa, mühərrik hissəsində problemlər varsa, həmin avtomobili çətin ki, yaxşı qiymətə sata bilsinlər. Amma bəzi sürücülər avtomobil alarkən özləri ilə usta aparırlar, yəni işin mütəxəssisini. Əsas birinci növbədə maşın təzə, ili təzə olan maşın qaçdırmağa təzə maşın aldım. Həm də özümünlə bir usta apardım da, sənətkar apardım ki, baxsın görək maşın necə haldadır. Ondan sonra aldım. O dişi satmaq istəsəm, gərək alan adam da o da baxır ki, maşın aşmayan maşın olsun, vurulmasın, əziyaz olsun, yaxşı vəziyyətdə olsun. Mühərrik ustası ilə söhbət zamanı bəlli oldu ki, bəzi sürücülər nəqliyyat vasitəsini satarkən və ya alarkən bəzi nüanslara diqqət etmirlər. Yaxşı qiymətə satmaq istəyirsənsə, məsələn, mühərrik özün olmasında olmalıdır, maşın kraskası, təkərləri, vidi, hər şey olmalıdır, maşın tam yaxşı saz vəziyyətdə olarsa yaxşı qiymətə gələr də. Əgər siz avtomobilinizi yaxşı qiymətə satmaq istəyirsinizsə, avtomobil satışa çıxarılmadan əvvəl yuyulmalıdır. Həmçinin işləməyən bəzi xırda detalların dəyişdirilməsi və sızıntıların aradan qaldırılması da avtomobilin yaxşı qiymətə satılmasına kömək edə bilər. Bundan başqa, avtomobilin üzərində olan cızıqlar da satışdan öncə aradan qaldırılsa yaxşı olar. Əks halda bu avtomobilin qiymətinin xeyli azalmasına səbəb ola bilər. Avtomobilin şinlərinin köhnə olması da qiymətə mənfi təsir edən amillərdəndir. Ümumiyyətlə məsləhət bilərəm ki, maşın alan adamlar ümumiyyətlə lap hardan alsa da mütəxəssisin yanına gətirsin maşını. Ona görə ki, alqı-satqı eləyən adamlar, məsələn, satan adam əlbəttə ki, öz malını tərifləsin. Alan adam başı çıxmırsa, allanasıdır. Elə işlər var ki, elə yerlər var ki, elə calaqlar var ki, elə bir işlər var ki, o, məsələn, alıcı çox adam bilmir. Yəni, mütəxəssis bilən şeydir. Ona görə məsləhətdir ki, tamamilə boxlarda səhə gəlib mütəxəssis yanında, məsələn, maşına baxılsın. Həmçinin avtomobil alan şəxslərin də bilməli olduqları məqamlar var. İkinci əl avtomobil alarkən ilk olaraq onun təmizliyinə diqqət edilməlidir. Hətta az toz qatı belə əziklərin və ya cızıqların üstünü örtə bilər. Maşına baxış gündüz vaxtı küçədə ya da yaxşı işıqlandırılmanın olduğu yerdə olunmalıdır. Avtomobil alınarkən onun texniki pasportu tələb olunmalıdır. Adətən görünməyən hissələr zərbəyə məruz qalmır. Ona baxaraq xəsarətin miqyasını öyrənmək mümkündür. Təmirə az pul xərcləyən satıcı onu bazar qiymətinə satmağa çalışır. Ucuz qiymət də insanlarda şübhə yaratmalıdır. Aldığınız ya da satdığınız avtomobilin tam saz vəziyyətdə olduğundan əmin olun. Əks halda, gələcəkdə sizin üçün ciddi problemlər yarana bilər.